Bugün işgaldan azat edilmiş torpaqlarda Azərbaycan bayrağı dalgalanır. Bugün Azərbaycan əskərləri bizim işgal edilmiş torpaqlarda ermənilərin qazdıqları səngərlərdə keşik çəkir. Onlar bizim yox, biz onların səngərlərində, biz onların postlarında, biz onların tanklarında. İndi o qənimət kimi götürülmüş hərbi texnikadan biz istifadə edirik. 18 tank. Onların tankları onlara qarşı indi döyüş meydanında vuruşur. Budur Azərbaycan ordusunun üstünlüyü. Bizim üstünlüyümüz bugün açıq informasiya məkanında göstərilir. İnternetdə göstərilir. Necə dəqiq, sərrast atəşləri ilə düşmənin canlı texnikası məhv edilir.